Salam kanalımın dəyərli izləyiciləri, yeni bir videodan sizləri salamlayıram. Gördüyünüz kimi artıq pomidor çitlilərini əkmişik. 2 gün olar əkdiyimiz. Alıb əkdik. 97 ədəd ümumi çitildi əkdiyimiz. Artıq 10-15-i solub, hətta yananlar var. Məsələn, solanlardan biri belədir. Çox güman ki, yanacaq. Məsələn, oradan ikisinin arasından bir ücə yanıb. Digərləri isə normal tutublar. Normal böyüyəcəklər. İnşallah biraz böyüyəndən sonra bəzi qulluqlar var ki, onları da çəkib göstərəcəm. Əkmə prosesində hamısını çəkmişəm. Onları da bu videodan sonra izləyə biləcəksiniz. Suyu da açmışam. O biraz su götürsün yerdə. Biraz yerləri quraqlıqdır. 3-4 gündə artıq günəşdi hava ona görə. Açdım. Həm də ki, deyilənə görə yenə suyu problem yaranacaq, su olmayacaq. Ona görə açdım.